Vətən uğrunda Laçının azad olunmasına görə medalları ilə təltif olunmuş 18 yaşında şəhidliyə ucalan şəhid Rahid Namik oğlu Cəfərovun ad günü özü olmadan bir xatirə günü kimi qeyd olunub. Rahid Cəlilabad rayonunun Dələli kəndində anadan olub. Şəhidimiz bu kənddə də dəfn olunub. Rahidin ad gününə gələnlər bir daha onu yad edərək keçdiyi döyüş yolu və qəhrəmanlığından söhbət açıblar. Qeyd edək ki, Rahid Cəfərov 2-ci Qarabağ müharibəsinin ilk günlərindən öncə cəbhədə vuruşub. 2020-ci ilin oktyabrın 5-də isə Ağdərə istiqamətində döyüş tapşırıqlarının yerinə yetirilməsi zamanı şəhidlik zirvəsinə ucalıb. Şəhid Rahidin boya başa çatdığı evdə şəhidi yad etməyə gələnlər burada onun xatirəsinə yaradılmış ev muzeyi ilə tanış olublar. Günanın mövlada da 3-cü ad günüdür, 21 yaşı tamam olur. Allah məkanı cənnət eləsin. Allah bütün şəhidlərə rəhmət edir. Bu günləri şəhidin 3-cü mövlududur cənnətdə. Bu günləri 21 yaşı tamam olur. Mən üçün o 18 yaşında qəhrəman oğul olaraq mənim xatirimdə əbədi yaşayacaq. İlqar Mustafayev, İlgiz Abdurrahmanov, Dünya TV.